Noyabrın 10-u Azərbaycan, Ermənistan və Rusiya liderləri arasında imzalanan üçtərəfli bəyanat uzunmüddətli sülh üçün əsas olmalıdır. Bunu atətin Minsk qrupunun sabiq həmsədri, Birləşmiş Ştatların Azərbaycandakı keçmiş səfiri Metyu Braiza beynəlxalq münasibətlərin təhlili mərkəzinin təşkil etdiyi vebinarda çıxışı zamanı deyib. Hazırda Ermənistandakı siyasi böhranı xatırladan diplomat İravandakı bəzi qüvvələrin bu razılaşmanı pozmağa çalışdığını deyib. If and when Nikol Pashinyan is no longer prime minister, Əgər baş nazir Nikol Paşinyan hakimiyyətdə olmazsa, ehtimala görə onu əvəz edəcək şəxs və həmin şəxsin arxasındakı siyasi qüvvələr çalışacaqlar ki, üçtərəfli razılaşmanı postsunlar. Lakin regionda çox gözəl bir imkan yaranıb. Şərq-Qərb enerji dəhlizləri inkişaf edəcək. Naxçıvan Azərbaycanın digər hissələri ilə birləşdirən yeni dəhliz yaradılacaq. Eyni zamanda Türkmənistanla Azərbaycan arasında dostluq yatağı ilə bağlı neçə illər sonra razılıq əldə olunub. Bütövlükdə regional layihələr həm Azərbaycanla Türkiyə, həm də regiondakı iqtisadi əlaqələrə daxil olmaq fürsəti qazanan Ermənistan üçün geniş imkanlar yaradır amma bu gün üçün maneələr var. Gördüyünüz kimi Ermənistan hələ də bu cür üçtərəfli format çərçivəsində əməkdaşlığı qavraya bilmir. Müharibədəki məğlubiyyətin yaratdığı şokdadır. Məni narahat edən digər məqam Amerika Birləşmiş Ştatlarının bu məsələdə iştirak etməməsidir. Bəlkə də Biden administrasiyası Cənubi Qafqazla bağlı daha aktiv olacaq və region üçün strateji ortiya qoyacaq. Qarabağ. Kanada Qlobal Əlaqələr İnstitutunun tədqiqatçısı Robert Cutler də bu fikirdədir ki, Dağlıq Qarabağ münaqişəsinin sona çatması bölgə üçün böyük imkanlar təqdim edir. Ermənistanın minalanmış ərazilərin xəritələrini verməkdən imtina etməsi isə azad edilmiş Azərbaycan torpaqlarının təmizlənməsini çətinləşdirir. Hazırdan vacib məsələ Azərbaycanın azad edilmiş torpaqlarının minalardan təmizlənməsi ilə bağlıdır, çünki yalnız bundan sonra bu ərazilərin dənlən iqtisadi inkişafı barədə danışmaq olar. Lakin Ermənistan xəritələri təqdim etmir və bu beynəlxalq hüquqa əsasən hərbi cinayətdir. Sözsüz ki, regionda iqtisadi münasibətlərin bərpası Ermənistan üçün vacibdir. Metsubrayzanın qeyd etdiyi təhlizlər mühüm əhəmiyyətə malikdir. Ermənistanın cənubu ilə gedən təhliz Ermənistanın davranışı baxımından bir sınaqdır. Bu əməkdaşlığın qurulması üçün nümunəvi layihə olacaq. Kanadalı politoloq hesab edir ki, regionda dayanıqlı sülh üçün üçtərəfli bəyanatın icrası vacibdir.